xəbər qərəjimizdən Kəlbəcərlə bağlı buraxılışımıza davam edirik. Studiyamızın qonağısı Azərnav Nazirləyə Kabinet Aparatının Sektor Müdürü Qurban Sadıqovdur. Qurban müəmmər hər vaxtınız xeyir olsun. Hoş gördük. Təşəkkür edirəm. İlkin növbədə sizi və bütün Azərbaycan xalqını Kəlbəcərləri təbrik edirik. Qeyd etmək istəyirəm ki, siz də 27 ildir məcburi köçkün həyatı yaşayırsınız. Artıq məcburi köçkün həyatınıza son qoyuldu. O gözəl torpaqlar, o müqəddəs torpaqlar yenidən öz sahibinə qaytarıldı. Fikirlərinizi bilmək istərdim. Bu gün bütün Azərbaycan xalqına çox sevinçli bir gündür. Çox möhtəşəm bir gündür. İlk öncə dəvətinizə görə təşəkkür edirəm. Siz dəvət edəndən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarının Azərbaycan xalqına müraciəti oldu. Mən böyük sevinclə, böyük eşlə o çıxışa qulaq asdım, o müraciətə qulaq asdım. Ümumiyyətlə 44 günlük müharibə dövründə Və sonrakı bizim yaşayış qəsəbələrimizin, rayonlarımızın işğaldan azad olunması dövründə biz cənab prezidentimizin müjdələrini hər an gözləyirdik və şükürlər olsun ki, hər gündə sevinclik xəbərləri o xalqa çatdırırdı. Doğrudan da bugünkü sevinç uzun illər Azərbaycan prezidentinin, Azərbaycan dövlətinin min bir əzab vəziyyətlə başa çatdırdığı hadisələrin sonudur. Mən deyərdim ki, əgər 93-cü ildə xalqın təkidi ilə O liderimiz Heydər Əliyev hakimiyyətə gəlməsəydi Azərbaycan dövləti olmayacaqdı. Və istər bugünkü nəsil, istər o orta nəsil, uşaqlarımız bu xoşbəxtliyi, bu sevinci görməyəcəydilər. Və şükürlər olsun ki Ali Başkomandan İlham Əliyev cənabları kimi çox iradəli, dahi bir siyasətçi Azərbaycan Respublikasının prezidenti seçildi və prezident seçildikdən sonra onun hər an, hər düşüncəsi Azərbaycanın ərazi bütövlüyünü təmin etmək Azərbaycanın işğal altında olan torpaqlarını azad etmək və məcburi köçkün həyatını yaşayan insanları öz doğma yurdlarına qaytmaq fikri oldu. Və o fikir hər an reallaşmağa başlamışdı. Və 44 gün gedən müharibə dövrü bütün, nəinki Azərbaycan xalqına, bütün dünyaya göstərdi ki, Azərbaycanın qüdrətli dövlətidir. Azərbaycanın qüdrətli ordusu var və Azərbaycan prezidenti təkcə döyüş meydanında yox, informasiya məkanında da Beynəlxalq aləmdə də bütün o qürurları qazanmışdı və elə bir mə məqam yetişdirmişdi ki, bütün o məqamlar Azərbaycan dövlətinin xalqının xeyrinə işlədi. Bu səbəbdən biz bu qələbənin sevincini bu gün hamımız yaşayırıq. Mən sizi də təbrik edirəm və bütün kollecizi təbrik edirəm. Xalqımızı təbrik edirəm. E, qurban müəllim, ümumilikdə hər birimiz bu günləri həm e, ağdamlıyıq, həm füzulliyik, həm Kəlbəcərliyə eyni zamanda Qarabağlıyıq və e, mənim üçün çox maraqlıdır. 27 ildir siz özünüz belə e, məcburi köçkün həyatı yaşadınız, amma bu günləri o, o həyat artıq geridə qalır və yenilmaz müzəffər Azərbaycan ordusu məndə operatorlarımızda xahiş edəcəm həmin kadrları da göstərsin bizə. Kəlbəcərə daxil olurlar. Bax bu anları, bu hissləri necə qarşıladınız, necə yaşadınız? Mən e, Kəlbəcər rayonunda doğulmuşam. Və orta məktəbi bitirdikdən sonra ali təhsil almaq üçün baş şəhərinə gəlmişəm. İnstitutu bitirdikdən sonra öz arzumla təyinatla doğma kəndimə qayıtmışam. Uşaqlıqdan vətənə çox bağlı olmuşam. Və hətta mən inanmazdım ki, bəbədən məktəl qaldıram özümə ki, mən 27 il Kəlbəcərlisə necə yaşamışam. O ki, qaldı işğal olunmuş ərazilərə, doğrusu rayon işğalından sonra mən Kəlbəcərlər rayon icra hakimətinin işçisi kimi Bakı, Sumqayıt şəhərlərinə və Abşeron rayonuna sələhətli nümayəndə kimi göndərilmişdim və əsas məqsəd ondan ibarətdir ki, məcburi köçkünlərin sosial məsələlərlə bağlı biz məşğul olaq. İnanırsınız, sonradan bir müddət sonra keçdi ki, mən Nazirlik aparatında müvafiq vəzifəyə təyin olundum. Həmin gündən etibarən qəbul otağında, həmin o məcburi köçkünlərlə görüşdə dedim ki, bu gündən sonra mənim bir kəndim var. O da Qarabağ kəndidir. İnanın, mən Heç bir fərq qoymuram ki, o Kəlbəcərdir, o Şuşadır, o Ağdərədədir, o Ağdamdır. Bunun hamısı bizim vahid torpağımızdır, müqəddəs torpağımızdır. Və Allah cənab prezidentimizə can sağlığı versin ki, bizim mənəviyyatımızı özümüzə qaytardı. Azərbaycan xalqının qürurunu özünə qaytardı. Və bu günlərdə biz dostlarımın biri ilə telefonla danışanda dedim ki, Ə, Azərbaycan kişilərinin başında kənarda görünməyən kələğayını cənab prezident çıxarıb yerə atdı. Ermənistanın bayrağı kimi ayaq altına atdı. Bilirsiniz, bu elə bir anlardır ki, bunu yaşamayan insanlar bir o qədər də mən sizə səmimi deyim ki, o istilə bilməz nə deməkdir. Və müharibə başlayan dövrdən də bu günə qədər demək olar ki, heç birimiz rahat yatanmamışıq. Çünki bizim bütün fikrimiz, zikrimiz, düşüncəmiz Ali başkomandanın verdiyi əmrlərin icrasına yönəlib. Döüş meydanında əskərlərimizin necə döyüşməsini şahid olmuşuq, qürur duymuşuq, sevinmişik və çox sevirəm ki, Azərbaycan xalqı bunu gördü. Azərbaycan xalqı üçün bu günlərdən müqəddəs heç nə ola bilməz. Əgər ölkənin ərazi bütövlüyü yoxdursa, əgər ölkənin suverenliyi yoxsa, əgər ölkənin bu cür ali başkomandanı, prezidenti yoxdursa, biz heç kimlə danışanmırıq. Bütün bunlar üçün Biz Ulu Tanrıya, Ali Başkomandanımız İlham Əliyev cənablarına və Azərbaycanın birinci vətəndaşı prezidenti möhtərəm Vəriman xanım Əliyevə çox minnətdarıq. Və bir şey deyim sizə. Rayonlar işğaldan azad olduqca görürsünüz, möhtərəm cənab prezident özü sükan arxasında işğaldan azad olunmuş rayonlara səfər edir. Onun o rayonlara səfər etməsi, Azərbaycan bayrağını qaldırması dünyaya meydan oxuması və ermənilərə dəstək verən dövlətlərə birbaşa efirdən fikirlərini söyləməsi böyük iradə və böyük bir cəsarətdir. E, qurban müəllim, e, maraqlı məqamlara toxunduq, maraqlı e, məqamlara öz fikirlərimizi bildirdiniz. E, Sizin qədər mən də məcburi köçkün həyatı yaşamışam və Ağdara rayonunun Mutlu kəndindənəm. Kəlbəcərə 3 yaşım var idi. O vaxt atam bizi xalamdyla aparmışdı. Təbii, 3 yaşlı bir körpənin xeyalında Kəlbəcər o qədər də canlana bilməz, amma hər zaman Kəlbəcər haqqında məlumatları biz dərsliklərdən öyrənərdik və istərdim ki, bir Kəlbəcərlə olaraq Kəlbəcərin reliefi ilə bağlı, Kəlbəcər ilə bağlı elə məlumatları mənə siz özünüz təqdim edəsiniz. Təşəkkür edirəm. Mənim xoşbəxtliyim onda olmuşdu ki, mən e, Kəlbəcər rayon Xalq Deputatları Şurası İcraiq Komitəsində və Kəlbəcər rayon İcra Hakimətində çalışmışdım. Bu səbəbdən rayonun elə bir yaşayış məntəqəsi yox idi ki, elə bir e, tarixi abidəsi yox idi ki, mən ora getməyim yerində tanış olmayım. Bu səbəbdən həm rayon ərazisini, həm də əhalisini çox gözəl tanıyıram. Kəlbəlbəcər rayonu e, bayaq e, möhtərəm prezidentimiz Çox yüksək dəyərləndirdi. Kəlbəcər rayonu həqiqətən özünün təbiətinə görə, relyefinə görə Azərbaycan da xüsusi yeri olan, yəni təbiət muzeyi olan bir diyardır. Kəlbəcərin adı ə, qədim ə, türk toponimində əslində çay üzərində qala adlanır. Bəli. Kəlbəcərin mənası belədir. Və Kəlbəcərə əgər siz inşallah siz ıı, Ağdara rayonunun kəndində, kəndindəsiniz. İnşallah o yolu mütləq gedəcək. Və siz elə ıı, Ağdara rayonunun ərazisindən keçib düz İssusiyə qədər gedəndə heç kim istəməz ki, yuxuya dalsın. O gözəllikləri göz yumlu keçsin. Bu mümkün olmayan bir şey deyil. Hər bir döyğə, hər bir ağac, hər bir sıldırım qaya, hər bir meşə, hər bir bulaq mən demirəm hər kilometri Hər metri gözəllikdir. Kəlbəcərdə 400 4000-dən çox bitki növi mövcuddur. Mövcuddur. Və şəfa tapmaq istəyənlər həmişə yay dövrlərində gəlib o bitkilərdən ilərdilər ki, özləri təbii üsulla müalicə etsinlər. Kəlbəcərdə ümümtəfaq səviyyəli içici su kurortu mövcud idi. Nəinki Azərbaycandan, o zaman ki, SSR-nin bütün ölkələrindən insanlar gələrdilər, orada şəfa tapırdılar, gedərdilər. Yəni 50dən çox mineral sudan onun 12-ci 14-ünda bu cür tip isti su var idi. Hansı ki, həmin isti su 70 dərəcədə yerdən qaynıyıb çıxırdı. Qəlbəcərin təbii sərvətləri təkcə bununla bitmir. Qəlbəcərdə eyni zamanda qızıl yatağı, civə yatağı, mərmər yataqları və çoxlu sayda təbii sərvət yataqları mövcud idi. Məhz ermənlər də Söyüklü yaylağında yerləşən zod qızıl yatağını Xalbəcəri işğal e, edərkən ən birinci məqsədlərindən də biri həmin zod qızıl yatağını istismar etmək olmuşdur. Və uzun öllər onlar bu qızıl yatağını istismar etdilər. Sonra isə Xalbəcərin e, bütün təbii sərvətlərini dərindən öyrəndikdən sonra gördülər ki, Xalbəcər başdan ayağa bir müqəddəs bir yerdir. Təbiət muzeyidir. Dünyada mən sizə səmimi söyləyim, ona yoruq ki mən Xalbəcər rayonunda doğulmuşam. Azərbaycanın hər bir qarış nöqtəsi mənim üçün əzizdir. Amma təbii ki, hər bir insan üçün o doğulduğu çoma onun vətənidir, ora təbii. ən çox əzizdir. Amma bütün bunları kənara qoyaraq deyərəm ki, Kəlbəcər bir e, dünya tarixi muzeyidir. İnşallah, e, müqəddəs rəşadatlı ordumuzun sayəsində, ali baş komandalarımızın siyasi iradəsi nəticəsində Ardacır olaraq bu qədər rayonların, yaşayış məntəqələrinin, həmçinin Kəlbəcərin işğaldan azad olunması o qədər qürurvericidir ki, hətta indi mən gecədə yatmadım açığı izləyirdim. Bizim Rəşadətli ordumuzun hərbi texnikası, əskərlərimiz ə, ə, o yollarla necə irəliləydilər və mən o yolları yəni əzbər tanıyıram. Hansı döngədən sonra hansı döngə gəlir, hansı dağdan sonra hansıdan gəlir. Və mən baxırdım ki, o mina təmizləyənlər e, necə o yollara qarış-qarış minalardan təmizləyib irəliləyirlər. E, Kəlbəcərin e, təbii sərvətlərindən əlavə Kəlbəcər həm də e, kənd təsərrüfatı sahəsində e, çox böyük imkanları olan bir rayon idi. İstər e, heyvandarlıq, istər əkinçilik sahəsində çox bir resursları var idi. Və son illərdə Kəlbəcər o qədər inkişaf etmişdi ki, inanancın hər bir rayon sakininin, kənd sakininin normal insan şəraiti üçün nə lazımsa özü üçün yaratmışdır. Demirəm hamısı bərabər idi. Xeyr, bərabər heç bir vaxta heç nə ola bilməz. Hər kəsin öz bacarığı var, özünün imkanları hesabına. Amma doğrudan da elə gözəl qəsəbələr salınmışdı, bütün infrastruktur yaradılmışdı. Amma cana prezident bu gün xalqam müraciətində qeyd etdi ki, nəyin ki Kəlbəcərin, eləcə də işğaldan azad olunan bütün rayonlarımızın, eee, bərpa proqramı hazırlanır. Hər şey yenidən Ə, hazırlanmış ə, plan əsasında yenidən qurulacaq, tikiləcək. Biz buna əminik, çünki hötərəm prezidentimiz, səmimi söylərəm sizə. Ona görə yox ki mən hökumətdə çalışıram, amma cənab prezident, prezident seçki sərəfəsində və seçildikdən sonra hansı gün, hansı tədbirdə nəyi demişsizə, hamısını həyata keçirib. Və dediyi ən çalışdığı, ən vacib məsələləndə biri bu idi ki, işğaldan bu torpaqları azad etsin bunu da etdi. Və bu gün də deyirsə ki, biz o torpaqlardan erməni qəsbkarlarını qovduq, çıxartdıq bu vəhşiləri. Bütün o ərazilər yenidən bərpa olunacaq, ən müasir səviyyədə infrastruktur yaradılacaq və insanlar çox gözəl həyat səviyyələrini, şəraitlərini qurub həyatlarına davam edəcəklər. Bundan gözəl, bundan müqəddəs, bundan arzu olunan, mən elə bilərəm ki, Azərbaycanda elə bir vətəndaş tapılmaz ki bu duyğularla yaşaması, bu sevinçlə yaşaması. Və mən əminəm ki bu olacaq. Nəinki Kəlbəcər, Azərbaycanın bütün əraziləri, işğaldan azad olan bütün ərazilər bərpa olunacaq. O ərazilərdə bir də bir də həmin o vandalizm törədən ermənlərin ayağı dəyməyəcək. Biz buna əminik, çünki bu bizə bir həm də bir tarix dərsi oldu. Bir şey də xatırladım sizə. İstər Kəlbəcər rayonu olsun, istər digər rayonlar olsun. Əgər Azərbaycan xalq cəphəsi Hakimiyyət uğrunda mübarizə aparıb. Azərbaycanın dövlət Azərbaycan dövlətini bu səviyyəyə gətirib çıxartmasaydı, Azərbaycanın bu qədər torpağı işğal oluna bilməzdi. Heç vaq. Onlar hərcməçlik yaraddılar, xaoitik ölkədə bir vəziyyət yaraddılar. Vəzifə uğrunda savaş başladı və onların yadımdan çıxdı ki, həmin o Ermənistanla həmsərət yaşayış məntəqələrində əlialın insanlar Ermənlərlə mübarizə apararlar. Çox şükürlər olsun ki biz gəldik, bu günü gördük. Artıq Azərbaycanın müzəffər ali baş komandanı var. Azərbaycanın rəşadətli ordusu var. Bu gün Azərbaycan xalqı rahat yaşayır, rahat yatır və gələcəyə çox müsbət baxır. Qurbanməmməd, mən sizə təşəkkür edirəm və sizin e, simanızda bütün Qəlbəcərləri, kəlb bütün e, Azərbaycanlıları təbrik edirəm və qeyd etmək istəyirəm ki, biz e, Xəbər gerəcahımızda Nazirlər Kabineti aparatının sektor müdürü Qurban Sadıqovla birlikdə e, Kəlbəcərin azad olunmasını eyni zamanda bu gözəl günü birlikdə müzakirə elədik. Bizdən bu qədər. Sizsə realizəlməyə davam edəsiniz.